Ermənistan mediası ötən gün Ermənistan-Azərbaycan sərhədində güya insident baş verməsi barədə rəsmi məlumatın ardından detalları tirajlamağa başlayıblar. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Geqarqunik bölgəsində güya baş verdiyi bildirilən olayın təfərrüatları əldə edilib. Mənbəsi bəlli olmayan təfərrüatlarda bildirilir ki, insident əskərlər arasında mübahisə ilə başlayıb. Bir-birindən 100 metr məsafədə yerləşən əskərlər mübahisə etdikdən sonra ermənilər silahsız halda situasiyanı aydınlaşdırmaq üçün Azərbaycan əskərlərinə yaxınlaşmağa başlayıb. Bu zaman Azərbaycan əskərləri əvvəlcə göyə, daha sonra isə ermənilərin ayaqları altına ateş açıb. Bu zaman ermənilərdən biri ayağından, ermənilərin cavab atəşi ilə isə iki azərbaycanlı əskər yaralanıb. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi sərhəddə heç bir insidentin olmadığı barədə rəsmi məlumat yayıb. Bildirilib ki, əgər erməni əskərlər arasında yaralanan varsa, bu yalnız öz aralarında yaranan insidentlə bağlı ola bilər.